Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində Astıvı xəbər izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Salam, hörmət və dəyərli izləyicilərimiz, xoş gördük, hər birinizi xəbərləri təqdim edirik. Əvvəlcə, qısa anonslarımıza nəzər edirik. Prezident İlham Əliyev Çex Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Milan Sedlaçıkın etimadnaməsini qəbul etdi. Tariximizin qəhrəmanlıq səhifələrindən olan Tovuz döyüşlərindən 2 il ötür. Müharibə bütün dünyaya Azərbaycan xalqı nə qədər böyük xalq olduğunu göstərdi. Yenilməz xalq, dəmir iradəli xalq. Ermənistan silahlı qüvvələrinin bölmələri Kəlbəcər istiqamətində yerləşən ordumuzun mövqelərini yenə atəşə tutdu. Qara qızılın dəyərinin artması yanacaq növlərinin qiymətinə necə təsir edəcək? İndi isə təfərrüatı ilə Prezident İlham Əliyev bugün Çex Respublikasının ölkəmizdə yeni təyin olmuş fövqəladə və səlahiyyətli səfiri Milan Sedlaçıkın etimadnaməsini qəbul edib. Milan Sedlaçık etimadnaməsini dövlətimizin başçısına təqdim etdi. Sonra Azərbaycan Prezidenti İlham Əliyev səfirlə söhbət etdi. Səfir Çex Respublikasının Prezidenti Miloš Zemanın salamlarını dövlətimizin başçısına çatdırdı və bildirdi ki, Çexiyanın dövlət başçısı ona Azərbaycan əməkdaşlığın, xüsusilə iqtisadi əlaqələrin genişləndirilməsi ilə bağlı tapşırıqlar verib. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını Çexiyanın dövlət başçısına çatdırmağı xahiş etdi. Dövlətimizin başçısı ölkələrimiz arasında yüksək səviyyədə səfərlərin, o cümlədən nümayəndə heyətlərinin mütəmadi təmaslarının ikitərəfli münasibətlərinin inkişafına töhfəsini qeyd edərək, iqtisadi əməkdaşlığın genişləndirilməsi, həmçinin qarşılıqlı ticarətin həcminin artırılması üçün yaxşı potensialın olduğunu bildirdi. Prezident İlham Əliyev ölkələrimiz arasında energetika sahəsində əməkdaşlığa da toxundu. Dövlətimizin başçısı eyni zamanda sənaye, kənd təsərrüfatı, müasir texnologiyalar sahələrində də əməkdaşlıq üçün yaxşı imkanların olduğunu dedi, nəqliyyat infrastrukturu ilə bağlı məsələlərin önəmini vurguladı və bildirdi ki, Azərbaycandan keçərək şərqdən qərbə yük daşımaların həcminin artmasını nəzərə alaraq, bu sahədə də əməkdaşlıq baxımından imkanlar mövcuddur. Prezident İlham Əliyev həmçinin biznes dairələri arasında əlaqələrin genişlənməsi və qarşılıqlı investisiya qoyuluşu imkanlarının araşdırılmasının da əhəmiyyətini vurguladı. Səfir ölkəsinin Azərbaycanla energetika sahəsində əməkdaşlıqda maraqlı olduğunu qeyd edərək digər layihələrə də toxundu və Çexiyanın ələt azad iqtisadi zonasına və işğaldan azad edilmiş ərazilərimizdə aparılan bərpa və yenidən qurma işlərinə böyük maraq göstərdiyini bildirdi. Söhbət zamanı humanitar, elm təhsil, turizm sahələrində əməkdaşlığın perspektivləri ilə bağlı fikir mübadiləsi aparıldı. Tariximizin qəhrəmanlıq səlnaməsinin şərəfli səhifələrinə olan Tovuz döyüşlərindən 2 il ötür. Tovuz döyüşləri vətən müharibəsinə gedən yolun başlanğıcı sayılır. 5 günlük döyüşlərdə rəşadətli ordumuz düşmənin təxribatçı əməllərinin qarşısını alaraq Ermənistan silahlı qüvvələrinin diversiya qrupunu darmadağın etdi. Və bu hadisə Azərbaycanın təkcə cəbhədə deyil, beynəlxalq aləmdə də gücünü sərgilədi. Tovuz hadisələrindən indi əməkdaşımız Südabə Cihangirlə danışacaq. 12 iyul 2020-ci il. Ermənistan silahlı qüvvələri Azərbaycan-Ermənistan dövlət sərhədini pozaraq növbəti dəfə Tovuz istiqamətində mövqələrimizi ələ keçirmək məqsədi ilə təxribata əl atdı. Bir neçə gün düşmən hərbi mövqələrlə yanaşı kəndlərimizi də intensiv atəşə tutaraq mülki əhaliyə xeyli ziyan vurdu. Amma işğalçı dövlətin bu hücumunun qarşısı nəinki yüksək peşəkarlıq və qətiyyətlə alındı, eyni zamanda ordumuzun qəhrəman zabit və əskərləri düşmənə unuda bilməyəcəyi zərbələr vurmaqla sərhəd boyu yerləşən dayaq məntəqələrinin böyük hissəsini
darmadağın etdi. Onlarla erməni hərbçisi, silah sursatı, texnikası ordumuzun dəqiq və sərras atəşi ilə məhv olundu. Əskər və zabitlərimizin şücayəti aprel döyüşlərindən sonra ikinci dəfə Ermənistan hakimiyyətini reallıqdan uzaq təbliğat maşınını da alt-üst etdi. Təəssüf ki, düşmən üzərində qələbəmiz itkisiz olmadı. Təxribatların qarşısını alarkən vətənin mərd cəsur oğulları general-mayor Polad Həşimov, polkovnik İlqar Mirzəyev və daha 10 nəfər zabit və əskərimiz şəhidlik zirvəsinə yüksəldi. Həlak olan hərbçilərimizin qisası alındı və onların qanı yerdə qalmayıb və qalmayacaq. Tovuz döyüşləri məhz Azərbaycanın vətən müharibəsinə aparan yolun başlanğıcı oldu. Bu Tovuz döyüşləri Azərbaycan xalqının belə deyək, gələcək müharibə üçün, torpaqların azad edilməsi üçün bir sosial sifarişini formalaşdırdı. Bu hadisədən sonra minlərlə vətənpərvər gənc səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinə müraciət edərək Ali Baş Komandan İlham Əliyevin əmrini gözlədi. Nə vaxt, nəyi, necə etmək lazımdır, bunu biz bilirik. Və hesab edirəm ki, yaxın tarix dəfələrlə bunu göstərir. Həm siyasi müstəvidə, diplomatik müstəvidə, eyni zamanda döyüş meydanında. Paşinyan hakimiyyəti daxili siyasi və iqtisadi gərginlikdən sərhəddə törətdiyi təxribatlarla yayınmaq istədi. Amma qarşısında dayanan ordunun nəyə qadir olduğunu unutmuşdu. Tovuz hadisələri 30 illik Azərbaycan müstəqillik tarixində hesab edirəm ki, ən vacib siyasi uğurlardan birisidir. Çünki Tovuz hadisələri 44 günlük müharibə ərzində Azərbaycanın böyük qələbəsinə aparan yolda sonuncu ən vacib dönüşüm nöqtəsi idi. 2020-ci ildə Tovuz hadisələri ilə başlanan əks həmlə əməliyyatları 2 ay sonra vətən müharibəsində torpaqlarımızın düşməndən azad olunması, Ermənistanın kapitulyasiya aktını imzalaması ilə başa çatdı. Bu müharibə bütün dünyaya Azərbaycan xalqı nə qədər böyük xalq olduğunu göstərdi. Yenilməz xalq, dəmir iradəli xalq. Müasir silahlarla təchiz edilən Azərbaycanın rəşadətli ordusu vətən müharibəsində dünya hərb tarixinə yeni səhifə yazdı. Xalqımıza sonsuz qürur və qələbə sevinci yaşatdı. Tarixi missiyanı icra etdik. Tarix qarşısında, əcdadlarımızın ruhu qarşısında, gələcək nəsillər qarşısında və bu tarixi qələbə daim bizim tariximizdə olacaqdır. Südabə Cangirli, ASTV Xəbər. Ermənistan Silahlı Qüvvələrinin bölmələri mövqələrimizi atəşə tutub. Müdafiə Nazirliyindən verilən məlumata görə ötən gün axşam saatlarında Kəlbəcər rayonunun Dəmirçidam yaşayış məntəqəsi istiqamətində yerləşən ordumuzun mövqələri dövlət sərhədinin Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqəsi istiqamətindən müxtəlif çaplı atıcı silahlardan atəşə tutulub. Qarşı tərəf susdurulub. Xaçmazda meşə massivində baş verən yanğın tamamilə söndürülüb və son vəziyyəti əməkdaşımız Elnur Teymurovdan öyrənəcək. Hər vaxtınız xeyir olsun Elnur, eşidirik sizi. Salam, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı salamlayırıq. Yanğın baş verən ərazidə təxminən 3 hektardan çox meşə massivi yanıb. Bu hələ ki ilkin məlumatlardır. Yenə də ölçülür, araşdırma işləri aparılır. O ki, qaldı yanğının səbəbinə gəlincə, yanğına səbəb kimi yenə də ilkin ehtimala görə elektrik naqillərində qısa qapanmalar və nasazlıqlar səbəbindən yanğın yaranması ehtimal olunur. Həmçinin onu qeyd edim ki, bu gördüyünüz bu meşə zolağında nadir cinsli ağaclar var ki, onlar hətta belə deyək, qırmızı kitaba düşən nadir tip ağaclar var ki, onlar da məhv olub və ekologiya işçilərinin bildirdiyinə görə belə ilk
araştırmalar onu gösterir ki burada neyinki 100 bin manatlar, hatta milyon manatla ölçülen bir ekolojiye zarar deyip. Biz hele ki olduğumuz arazide müşahidə aparırıq və müşahidələr əsasən onu deyə bilərik ki, yanğın bu ərazidə söndürülüb və bəzi təhlükəsizlik tədbirləri yenə də davam etdirilir və aidiyyatı qurumlarının əməkdaşları ərazilərdə nəzarət tədbirlərini davam etdirirlər. Bizdən hələlik bu qədər. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik. Davam edirik. Milli Məclisin sədri Sahibə Qafarova Birləşmiş Krallığa rəsmi səfəri çərçivəsində bu ölkənin İcmalar Palatasının sədri Sir Lindsey Hoyle-la görüşüb. Azərbaycan Parlament sədrinin səfərinin şərəfinə Birləşmiş Krallıq Parlamentinin qarşısında Azərbaycan Respublikası dövlət bayrağı dalğalandırılıb. Sir Lindsey Hoyle ölkəsinin Azərbaycan Parlament rəhbərinin bu səfərinə böyük əhəmiyyət verdiyini bildirib. O, ölkələrimiz arasında diplomatik münasibətlərin qurulmasının 30-cu il dönümünün tamam olduğunu qeyd edərək, bu illər ərzində Birləşmiş Krallıqla Azərbaycan arasında uğurlu tərəfdaşlığın qurulduğunu söyləyib, Birləşmiş Krallığın Azərbaycanla münasibətlərin daha da dərinləşdirilməsində maraqlı olduğunu deyib. Milli Məclisin sədri Sahibə Qafarova bu səfərin ölkələrimiz və parlamentlərimiz arasında əlaqələrin daha da möhkəmlənməsinə və genişlənməsinə töhfə verəcəyinə inamını ifadə edib. Prezident İlham Əliyevin Birləşmiş Krallığa səfərlərini xüsusi qeyd edən Milli Məclisin sədri bunun siyasi münasibətlərin yüksək səviyyəsinin göstəricisi olduğunu vurğulayıb. Görüşdə İcmalar Palatasının sədrinə Cənubi Qafqaz regionunda mövcud vəziyyət və Ermənistanla Azərbaycan arasında sülh perspektivləri barədə məlumat verən Sahibə Qafarova qeyd edib ki, Azərbaycan 2020-ci ildə vətən müharibəsində qələbə qazanaraq öz ərazilərinin Ermənistan tərəfindən işğalına son qoyub və ərazi bütövlüyünü bərpa edib. Azərbaycan özü BMT Təhlükəsizlik Şurasının qətnamələrinin və digər beynəlxalq hüquqi sənədlərinin tələblərinin icrasını təmin edib və bugün Ermənistanla Azərbaycan arasında münaqişə artıq mövcud deyil və tarixin səhifələrində qalıb. İşğal illərində Ermənistan Azərbaycanın bütün şəhər və kəndlərini qəsdən dağıdıb, tarixi, mədəni və dini abidələrimizi vandalizmə məruz qoyub, məscidlərimiz, müqəddəs yerlərimiz təhqir olunub. Bugün isə Azərbaycan öz imkanları hesabına bu ərazilərdə geniş miqyaslı bərpa və yenidən qurma işlərinə başlayıb. Spiker Sahibə Qafarova vurğulayıb ki, münaqişədən sonrakı dövrdə Cənubi Qafqazda yeni reallıqlar, yeni imkanlar yaranıb. Bu imkanların reallaşması regionda sülhə, təhlükəsizliyə, əməkdaşlığa töhfə verəcək. Dünya birjasında neftin qiyməti artmaqda davam edir və bu öz növbəsində neftdən alınan məhsulların xüsusilə də benzinin qiymətinin artmasına şərait yaradır. Hazırda dünyadakı benzin qiymətləri necədir və mümkün bahalaşma proqnozları nələri vəd edir? Sıradakı süjetimizdən biləcəyik, izləyək. Dünya bazarında Brent markalı neftin orta aylıq qiyməti 2021-ci ilin yanvar ayından 2022-ci ilin iyun ayına qədər 124%, ötən bir ildə isə 68% artıb. Brentlə yanaşı WTI və Azerlight markalı neft növlərinin qiymətdə artım nümayiş etdirir. Məsələn, bugün Azerlight markalı Azərbaycan nefti 120 dollar 10 sentə ticarət olunur. Bu artımın müsbət tərəfi büdcə və dövlət neft fonduna daxil olmaları miqdarını artırmaqdırsa, mənfi tərəfi yanacağın ixal qiymətlərinə təsirdir. Hazırda dünyada ay 95 markalı benzinin orta satış qiyməti hər litr üçün 1 dollar 47 sent təşkil edir, yəni 2 manat 50 qəpik. Azərbaycanda isə ay 95 markalı benzinin litri 94 sentdir. Gürcüstan, Türkiyə, Rusiya və Ermənistan ilə müqayisədə Azərbaycanda ay 95 markalı benzinin pərakəndə satış qiyməti dünya ortalamasından 2,5 dəfə aşağıdır. Neftdən alınan məhsul kimi olan yanacağın qiymətinin artması, dünya boyu üzrə artması Azərbaycana neft ixrac edən ölkə kimi qiymətləri beynəlxalq səviyyəyə uyğunlaşdırması zəruridir. Çünki Azərbaycan da üzərinə götürdüyü müəyyən öhdəliklər var və bu öhdəlikləri yerinə yetirməklə Azərbaycan həm daxili bazarda, həm beynəlxalq aləmdə olan qiymətlərlə tarazlıq yaratmış olur. Qeyd edək ki, Azərbaycana ay 95 və ay 98 markalı benzin Xəzəryanı və Avropa ölkələrindən idxal edilir. Hazırda ay 95 və ay 98 markalı benzinin idxal qiymətləri pərakəndə satış qiymətlərindən daha yüksəkdir. Əhalinin sosial müdafiəsi nəzərə alınaraq, idxal qiyməti ilə pərakəndə satış qiyməti arasındakı fərq uzun zamandır təchizatçılar tərəfindən qarşılanır. Neftin, qazın
dünya miqyasında qiymətlərinin xeyli dərəcədə bağlaşması neft məhsullarının da qiymətinin artmasına səbəb olmalıydı və bu proses dünya miqyasında baş verməkdədir. Dünya bazarında neft qiymətlərinin kəskin artımı, habelə qlobal miqyasda inflyasiyanın yüksəlməsi fonunda emal xərclərinin artmasına baxmayaraq, Azərbaycanda istehsal olunan AY92 markalı benzin və dizelin pərakəndə satış qiyməti əhalinin sosial müdafiəsinin gücləndirilməsi məqsədi ilə 2021-ci ilin yanvar ayından etibarən stabil səviyyədə saxlanılır. Rövşən Əliyev, AzTV Xəbər. Dünya gündəminin əsas hadisələrindən biri şübhəsiz, artıq 139 gündür ki, Ukrayna müharibəsidir. Hazırda diqqətlər Qara Dəniz xəttinə yönəlib. Qara Dəniz bölgəsi təbii ki, taxıl blokadasına görə də gündəmdədir. Və digər bir tərəfdən bura diqqəti artıran Zelenskinin cənub cəhpəsi ilə bağlı əks hücum əmridir. Və detalları indi bizə Kiyevdən birbaşa bağlantıda olan xüsusi müxbirimiz Amal Alışarlı çatdıracaq. Hər vaxtınız xeyir olsun Amal, xoş gördük. Ukrayna cəbhəsində hansı hadisələr cərəyan eləyir, eşidirik. Axşamınız xeyr. Doğrudur Samirə, bu həftə başlayandan Donbasdan çox Qara Dəniz hövzəsi diqqət mərkəzindədir. Baxmayaraq ki, Ukrayna Müdafiə Nazirliyi cənub istiqamətində miqyaslı əks hücum əməliyyatlarının hələ ki hazırlıq mərhələsində olduğunu bildirir. Ancaq Qara Dəniz istiqamətində hiss olunacaq dərəcədə hərəkətlilik də müşahidə edilməkdədir. Ötən sutka ərzində Xerson vilayətinə məxsus Novakaxovka rayonuna artilleriya əməliyyatı həyata keçirildi. Nəticədə Rusiya ordusuna aid silah ambarı və qərargah vuruldu. Silahlı qüvvələrin strateji idarə etmə mərkəzi bildirir ki, partlayış nəticəsində sadəcə Rusiya ordusu silah hərbi texniki itkilər vermədi. O cümlədən fiziki itkilərin də miqyası ciddidir. Ölənlər arasında biri general, dördü polkovnik olmaqla xeyli sayda hərbçinin olduğu xəbəri də var. Kakhovka əməliyyatından sonra bənzər artilleriya əməliyyatları Mikolayev və Melitopol istiqamətində də həyata keçirildi. Mikolayevin cənubunda silah ambarı, Melitopol'da isə hərbi hissə vuruldu. Yenə də Rusiya ordusuna məxsus texniki və fiziki itkilərin olduğu bildirilir. Ukrayna-Rusiya sərhədində də hərbi gərginlik yüksək dərəcədədir, həm Xarkov, həm də Donetsk vilayətlərində artilleriya sistemləri üzərindən qarşılıqlı əməliyyatlar həyata keçirilir. Müdafiə Nazirliyinin son məlumatına əsasən ötən sutkada Rusiya ordusu Xarkov və Donetsk üzrə xüsusi irəliləyişlər əldə edə bilməyib. Paytaxtda isə hərbi vəziyyət nəzarət altındadır. Hökumətin Qara Dəniz istiqamətində hərbi əməliyyatlarla yanaşı, o cümlədən ticarət və iqtisadi planları da var. Sabah İstanbulda İstanbul Boğazı üzərindən Ukrayna taxılının beynəlxalq sulara, dünya bazarlarına çatdırılması məsələsi masaya yatırılacaq. Bununla bağlı hökumətin çalışmaları var. Paralel olaraq desovetizasiya tədbirləri də həyata keçirilir. Bugün Apellyasiya Məhkəməsinin yekun qərarına əsasən Ukrayna İşçi Partiyasının fəaliyyətinə xitam verildi. Bənzər qərarı Apellyasiya Məhkəməsi ötən həftə Komunist Partiyası üçün də çıxarmışdı. Ukraynada bütün növ sosialist, komunist fəaliyyətlər qadağan edilir. Bu saat üçün çatdıra biləcəklərim bunlardır Samirə. Təşəkkür edirik, Amal. Davam edirik. Muğam televiziya müsabiqəsi yadda qalan çıxışlarla davam edir və Beynəlxalq Muğam Mərkəzinə təşkil olunan müsabiqə haqqında bizə indi ətraflı məlumatı əməkdaşımız Gülnaz Hacıyeva verəcək. Hər vaxtınız xeyir olsun Gülnaz. Bugün gənc xanəndələr muğam sevərlər üçün hansı ifaları hazırlayıblar, eşidirik. Axşamınız xeyir olsun Samirə xanım. Sizi və tamaşaçılarımızı Beynəlxalq Muğam Mərkəzindən salamlayırıq. 8-ci Muğam televiziya müsabiqəsinin artıq 10-cu həftəsinin ilk dinləməsindəyik və bugün 6 iştirakçı Müsif qarşısına çıxacaq ki, onlar Molla Pənah Vaqifin yaradıcılığına müraciət ediblər. Onun gəzəllərini oxuna muğamlar, təsnifləri ifa edəcəklər və zaldan da göründüyü kimi artıq qonaqlar yaxınlaşıblar, əyləşiblər və bir neçə dəqiqədən sonra isə müsabiqə başlayacaq. Xatırladım ki,
Mədəniyyət Nazirliyi və Heydər Əliyev Fondunun dəstəyi ilə keçirilən müsabiqəyə tamaşaçılar Azərbaycan televiziyası və mədəniyyət kanalları vasitəsilə canlı baxa bilərlər və həmçinin Azərbaycan radiosu vasitəsilə dinləmək imkanı olacaq. Mənim çatdırmaq istədiyim informasiyalar bu qədər. Bir neçə dəqiqədən sonra bayaq qeyd etdiyim ki, müsabiqə başlayacaq və hər kəsə uğurlar arzulayırıq biz də. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik Gülnaz və sonda NASA kosmosun ilk tam rəngli fotoşəklini dünyaya təqdim edib. Fotodakı qalaktika yerdən 4,6 milyard işıq ili uzaqlıqda yerləşir. Yəni, kosmik teleskop qalaktikanın 13 milyard il bundan əvvələ aid və indiyə kimi çəkilmiş ən uzaq mənzərəsini qeydə alıb. Foto yerdən təxminən 1,5 milyon kilometr məsafədən çəkilib. Bu, həm də kainatın indiyə kimi əlimizdə olan ən təmiz və ən dəqiq fotosudur. 10 milyard dollar dəyərində olan James Webb kosmik teleskopu yerə çatdırdığı fotoşəkilləri 32 saat ərzində 72 fərqli mövqedən çəkib. Belə saatın əsas xəbərlərini təqdim etdik. Görüşmə ümidi ilə sağ olun, sağlıqla qalın.